Qarın polis idarəsində polkovnik Mirzeyevin kabinetində oturmuşdular. Rəis özü, mayor Qismətov, kapitan Əbilov və bir də Fuad. Rəisin oğlu evdə atasına danışdıqlarını eyniylə təkrar edib qurtarmışdı. Arada bir qədər sükut yaranandan sonra polkovnik diləndi. Fuada sualınız var? Allahverd Əbilov yerində qorxub sual vermək üçün icazə istədi. Buyur Əbilov, sualını ver. Rəis razılıqla başını tərbətdi. Əməliyyat müvəkkili üzünü Fuada tutub sorğu-suala başladı. Necə bilirsən, dünən Rafiq sənan ayrılandan sonra haraya gedə bilərdi. Bilmirəm, mənə dedi ki, evə gedəcək. Fuad da əf verdi. Dediniz, həmin o ələmdə ilə görüşə bilərdi? Deyə bilmərəm, oğlan başını sülkələndi. O dövüşmə məsələsindəki cavan oğlanın adını öyrəndiniz? Yox, soruşmadıq. Onun ya o biri yaşlı kişinin sifətini xatırlayağı görsən tanıyə bilərsən? Hə. Dünən kafedə Rafiq də çox içmişdi? Hə, ancaq ağlı başındaydı. Onun narkotik maddə qəbul etdiyinə xəbərim vardı? Yox. Qad başını yerlədi və bu vaxt Qismətdov narazılıqla Əbilova baxdı. Yəni ki, atasının yanında bu sualın yeri deyildi. Başqa sualım yoxdur, kapitan bildirildi. Rəis Xanaliyə baxdı. Bəs sənin cinayətin salih tərəfindən törədilməsinə mənim heç bir şübhəm yoxdur, Qismətdov cavab verdi. Zənnimcə bu son sual da artıq idi. Bu dəfə Əbilov ona narazılıqla baxdı. Söhbəti yekunlaşdırmaq istəyən rəis əlini stola vurub sözə başladı. Bizim vəzifəmiz hər şeyin incəliyinə qədər yoxlayıb təyidləməkdir. Qoş ekspert rəyi hazır olsun. Məsələ biraz aydınlaşacaq. Hələlik isə Can Ali, sən Fuadın köməyi ilə həmin cavan oğlanla, yaşı kiçinin fotobatonu hazırlat. Bu bizə lazım ola bilər. Sən isə Əbilov, parkda Rafiqlə dalaşmış Ələmdar Vəladin oğlunu tapıb buraya gətir. Oldu, rəis. Kapitan Əbilov ayağa qalxdı. Gedə bilərsiz. Pankovnik bunu deyib əlini telefonunun dəstəyinə uzatdı. Təhqiqatın gedişini barədə prokurora məlumat verməli idi. İki gündən üç gündən bir oğlunu damlamağı soyub yamanlamağı adət etmiş Aminə Arvadın ağzı yenə yaman açılmışdı. Özü də deyəsəm bu dəfə sakitləşmək fikri yox idi. Səsi otağı başına götürmüşdü. Səhər yeməyini indicə yeyib çayını içmiş olanlar isə stolun arxasında oturub qaşıqla boş stəkanın içini qarışdırır. Hər dən oğrun də oğrun divardakı kəfkirli saada baxırdı. Cəhalənin neçə aylıq yalvarışından sonra onunla bir gün təklikdə görüşməyə razılıq vermişdi. Saat 11-də qadın idman klubuna gəlməli idi. Artıq görüş vaxtına 5 dəqiqə qalırdı. Evdən kluba isə azı 20 dəqiqəlik yol vardı. Hələ yollarda tıxaclar as gəlməsə idi. Ancaq Ələmdarın ixtiyarı nə idi ki, anasının sözünü kəsib danlağını yarımçıq qoyub ayağa qalsın. Hələ şükür ki bu danlağ idi. Əgər əlinə keçəni götürüb oğlunu döyməyə başlasaydı, əsl tamaşa onda olacaqdı. Anası dəyildi. Bəsdir də, bəsdi məni bezdirdin. Atan görü çatlamış türmələrdə gün keçirdi. Elə türmədə də öldü. Dedim bəlkə sən bir adam olasan, ancaq sən də atanın yolu ilə gedib düşdün ora. Dedim bəlkə başını daşa dəyib ayılasan, sonra da 2-3 aydan biri yoxa çıxdın. 1 ay, 2 ay, nə bilin, lotloğa eləyirsən, arvadbazlıq eləyirsən. Sən paylaşım hamısı məsələ bir sənət sahibidir. Sənətini işlədə pul qazanır. Ayana, ələmdar cəsarətsiz aldığın sözünü kəsdilər. Mənim sənətim yoxdur, mən pul qazanmıram. Kəss səsini, anası onun üstünə bozardı. Avara uşaqları başına yığıb kəllə vurmaq, təpiq atmak öyrədirsən. O sənətdir. Elə ocaq şeylərə həvəslə oldu da getdi düşdün xarabaya. Ələmdar yenə də gözlü səhnə baxdı. Cəhali indi yəqin ki klubudaydı. Özü də Ələmdarın fikrincə görüşə yaxşıca hazırlaşmış, geyinib keçinmişdi. Lap yəqin bu görüşü qısa yubqada gələcəkdir, şalvarda yox. Ələmdarın bu qadından xoşu gəlirdisə də onunla ciddi yaxınlığa bir o qədər də həvəs göstərmirdi. Necə olmasa əri var idi. Yaxşı olmazdı belə işin axırı. Əminar vətə hələ danışırdı. Sən Taylan neçə uşaq var, ayacla. Bəs nə vaxt bir adam balaca tapbə evlənəcsən? Sifət səndə, boy buğun səndə. Üzdən baxanda nə biləcəklər ki, cavanlığın yoxdur. Heç olmasa birini tormasala evlən də. Ələmdar baxmayaraq ki, 35 yaşı vardı, hələ evlənmək fikrində deyildi. Sevdiyi bir qız da yox idi. İndiyədək neçəsi ilə münasibətdə olmuşdu, amma məhəbbət filan olmamışdı aralarında. Məhəbbət də elə bir şeydir ki, insan öz əlində deyil, onu yaratmaq özü gəlir və çox vaxt da yerinə düşmür heç. Ya vaxtından tez, ya vaxtından gec, yada ki, bir də görürsən ki, tamamilə zövqünə uyğun gələn birinə rast gəlirsən. Görürsən ki, ailə qurmaq da problem deyil onunla. Üstəlik o da səni bəyənir, hələ bəlkə də sevir. Qalır bircə sənin onu sevməyin. Az qalırsan Allah'a əl açıp yalvarasan ki, o məhəbbət deyən şeydən az azıq da olsa göndərsin qəlbinə. Amma göndərmir ki, göndərmir. Bir də görürsən, eləsin sevməyə başlamısan ki, ya evlidir, ya yaşı uyğun gəlmirsənlə, ya da ki başqa problemi var. Nə isə, çox gərbi məsələdir bu sevib sevilmək məsələsi. Ancaq Hərdən Ələmdar elə gəlirdi ki, ömründə üzünü görmədiyi bir qızı sevir. Buna sevgi deməyə olardı, olmazdı, amma hər halda ürəyinin dərənliyində yuva salmışdı üzünü görmədiyi o qız. Maraqlıdır ki, Ələmdar o qızın sirr sifatını xəyalında canlandıra da bilmirdi görmədiyi sifatı necə canlandıracaqdı ki. Amma onun həmin qızın quruca varlığına bəstədiyi münasibətə məhəbbətdən başqa bir ad vermək də çətindi. Bu əslində ilahi bir məhəbbət idi ki, bəlkə də əsl məhəbbət elə belə olmalı idi. Ala gözləri, pütür dodaqları, al yanaqları, incə beli, şox gerdəni görmədən sevmək. Onsuz da bunlar hamısı gəldi-gedi şeylər idi. Məhəbbət isə müdriklərin deməyinə görə əbədi olmalı idi. Pəncərəyə qoyduğu cep telefonu səsləndi. Ələmdar musiqidən bildi ki bu cəhalədir ancaq ayağa qalmadı anası danışırdı əmnə arva səsini qəsib özü telefonunu götürdü zənglə ekrana baxıb al dedi məmmətdir allah bilir ya oğrudur ya quldur sənin ağlı başında olsun tanışın olmaz nə məmməd ələmdar öz cəhalənin nömrəsini bu adı yazmışdı ki zəng vurub eləsə anası görüb şübhələnməsin telefonunu anasından alıb düyməni bastı bəli cəhalənin incə səsi gəldi ələmdar sən hardasən Ələmdar telefonu qulağına sıxıb eyni zamanda əlindəki qaşıqlı boş stəkana çaqqırdatmağa başladı ki, anası qadının səsinə eşitməsin. "Evdəyəm", dedi. Şey "Gəlmirsən, bəlkə qaydıb gedəsən sonra görüşərik." Ələmdar gözləyici anasına baxdı. Əmini arva dayanıb onun tanışını qurtarmasını gözləyirdi. "Sən niyə belə eləyirsən axı? Cəhəlin səsinə açıq-aydın incikliyi hiss olunurdu." "Yaxşı, biraz da gözləyəcəm." Ələmdar söhbəti tez kəsmək istədi. "Gözləyirəm", qadın asadan dedi. Ələmdar telefonu qapayıb stolun üstünə qoydu. Kimdi bu Məmməd? Ana soruşdu. Təzə müştəridir, Ələmdar cavab verdi. Sambo öyrənmək istəyir. Nə? Sambo. Tülü qoymon başına. Əminə arvad əsində olmayan Məmmədin qarasına değinib yenə oğlunun üstünə qayıtdı. Ancaq daha Ələmdar ona qulaq asmırdı. Cəhali haqqında düşünürdü. O anasının həkimi idi. Anası şəkər xəstəliyi ilə əziyyət çəkirdi və vaxtaşırı müalicə olunmalı idi. Neçə həkim dəyişdikdən sonra Həmid bu cəhəlini bəyənmişdi. 26-27 yaşlarında sarışın saçlı ağbəniz, gözəl qamətli bu qadının şirin dili ilanı da yuvasından çıxara bilərdi. Əri də həkim idi. Eyni poliklinikdə işləyirdilər. Anasını həkimin yanına həmişə ələmdar aparırdı. Cəhəli ilə də burada tanış olmuşdu. Mehriban münasibətləri var idi. Ərdi olduğu üçün ələmdar əvvəllər ona başqa gözlə baxmaq istəmirdi. Xoşu gəlirdi ondan vəsalam. Cəhəli isə sən də mərtuq ona əməlli başda vurulubmuş bəzən lap incə atmacaları olurdu ki, ələmdar bunlara gülümsməklə cavab verir. Özü də bəzən elə-belə dilxoşluq xatırından xoş sözlər deyirdi. Axır ki, necə olduysa tanışdığım 5-ci və ya 6-cı ayında aradakı pərdə qismən yırtıldı. Kabinetdən çıxanda Cəlilə imkan tapıb Əmnar vadını eşitməməsi üçün asmadan sabah 2-ci növbədəyəm, gəlirsən dedi. Bunu dedi və qızarıb üzünü yana çevirdi. Başqacür olsaydı səhər gün Ələmdar onun görüşünə getməyəcəkdi. Ancaq bu həyə qızardısı və onunla uyuşmayan təklif gənc subay oğlana maraqlı gəldi. Odur ki, səhər gün poliklinikaya getdi. Atası böyük vəzifədə işlədiyi üçün poliklinika rəhbərliyinə xüsusi hörmət göstərirdi. Hər şəraiti olan ayrıca kabinetdə vermişlər ona. Elhəmin kabinetdə görüşüb onunla oradan-buradan söhbət etdirlər. Arada imkan tapıb doyunca öpüşdülər də. Həmin tənginlik anlarında Cəhalə Ələmdar sevdiyini etiraf etdi. O görüşdən sonra yalvarırdı ki, Ələmdar özünü hara aparsın. Elə bir yerə ki, orada tam sərbəst ola bilsinlər. Ələmdar sərhəfə bir bəhanə gətirirdi. Səhvət həkimi cəmi 1-2 dəfə görsədə, onunla heç bir yaxınlıq filan olmasa da, çiriyinə toğunub arvadayla yatağa girmək istəmirdi. Cəhalənin də bu təklifinə çox pis baxırdı əvvəllər, amma sonra başa düşdü ki, bu qadını o doğrudan da sevir. Sevir də, nənəsin özünü öldürməyəcəkdi ki. Ələmdar onun neçə dəfə xəbərdarlıq etdi ki, sənin ailən var. Mən sənin ailəni dağıtmaq istəmirəm. Ancaq Cəhalə fikrindən dönmədi. Quru məən aləmin harası dağılacaqdı ki? Heç uşaqları da yox idi. Həm də Cəhalə getdikcə daha artıq başa düşürdü ki, səhavəti sevmir. Bax, məsələ bu yerdə idi. Ancaq hələ kələmdarlarla darılandan da ciddi bir şey olmamışdı. Sən mənə qulaq asmırsan, anasının çığırdsı kələmdarı dixindirdi. Əlbəttə qulaq asıram dedi. Deyirəm, işə getməyəcəmsən. Gedəcəm. Bunu deyib ayağa qalxdı, gözqünün qarşısına dayanıb saçlarını daradı. İdman stilində olan nazik gödəkçəsini əyinə geydi lə yəqin ki incimişlində ondan. Amdıq incimişsə də dayanıb gözləyəcəkdi. Ələmdar buna 100% xain idi. Cəhalət çoxdan gözlədiyi bu görüşün belə asanlıqla pozulmasına razı olmazdı. Ələmdar isə ondan fərqli olaraq bu görüşə o qədər də ciddi əhəmiyyət vermirdi. Baxmayaraq ki həmin bu idman klubuna indiyədək heç bir qadın filan gətirməmişdi. Hələ uşaqlar da cəhaləni görəndə təəccübləniblər yəqin. Görəsən kimə rast gəlib klubda deyə düşündü? İlqara Tələtə yavruxana ya bəlkə üçünə də Klub ələmdarın özünə məxsus idi. Khudmanı geniş bir otağı da var idi orada. Divan, çarpayı, televizor, kompüter, bir sözlə hər şeylə təchiz olunmuşdu. Klubda gedən məşqlərə İlqar, Tələt, Orxan rəhbərlik edirdilər. İlqar boks, Tələt sambo, Orxan isə karate üzrə. Üçü də gənc olmasına baxmayaraq peşəkar idmançılar idilər. Üçü də ələmdarın özlərinin həm böyük, həm də müəllim hesab edir. Ona ələmdar gedişdə müraciət edirdilər. Üçü də onun yolunda tanınmadan keçməyə hazır idi. Hələ başqa işçiləri də var idi klubun. Geniş zalları, hər cür avadanlıqları da öz yerində. Qapının zəngi çalındı. Gələnlər polisdən idilər. Allahverdiyev Əbilov və başqa bir polis əməkdaşı. Kapitan Əbilov qapını açan ələmdara salam verdi. Təəccüblü baxışlarla onun üzünə tikən ələmdar salamı bir qədər gec aldı. Salam. Bizə ələmdar lazımdır. Kapitan ciddi və qurur ahənglə dedi. Mənə ələmdar nə olub ki? Bizimlə getməlisiz. Bu vaxt Ələmdarın arxasına dayanmış Əminarvad özünü qabağa verdi. Nə olub ay bala, nə edirsiniz onu? Oğlunuz şübhəli şəxs qismindəsə, dağa cəlb olunmalıdır. Əbilov cavab verdi. Baş vermiş ölüm hadisəsi ilə əlaqədar. Başa düşmədim. Əminarvad əlini yellədi. Savatsız arvaddır adam kimi danış, başa düşsün nə deyirsən. Qanı qaranmış Ələmdar dilləndi. Söz kapitanı toxundu. Qandalı əlində hazır tutmuş polis əməkdaşına başıyla şahidib açıq səslə dedi. Sadıxov Rafiqəliğağa oğlunun ölümündə şübəlisiniz. Onu gördü bizimlə polis idarəsinə getməlisiz. Ələmdar qandalın coluna keçirilməsinə etiraz etdi. Lazım deyil, özüm gedərəm sizinlə. Yox, olmaz. Allah verdi qəti şəkildə fikrini bildirdi və polis əməkdaşı qandalın bir halqasını Ələmdarın sağ coluna keçirdi. O bir halqa isə sol coluna tağılmışdı. Bu vaxt Əminar vadın çığırıtdı, onların hər üçünü iksinəndirdi. Əd adam öldürmüsən? Ələmdar ona tərəf döndü. Ay ana sözü də deyirlər. Mən adam öldürənəm, sən əsəbləşmə. Yenə şəkərin qalxacaq. Anası axdər mə fikrində değildi. Mən bilirdim, bilirdim ki sən də yerin keçsəz oradır, aton gorba gor kimi. Səni görüm türmələrdə çürüyəsən elə. Səni görüm belin sızsa, necəki belimi sındırdın. Ələmdar dayanıb anasına qulaq asırdı, ancaq Allah verdi, buna mane oldu. Kobud şəkildə qolundan tutub pilləyənə tərəf dartdı. Gedək Əlimdar müqavimətin mənasız olduğunu görüb qandalla bağlanmış olduğu polis əməkdaşı ilə yanaşı pillələri düşməyə başladı. Pilləyəni lab ayağına çadamda da arxadan anasının səsi eşidilirdi. Dalınca gəlsəm atamın qızı deyiləm, get banditin oğlu bandit. Sənin adı oğlum yoxdur da anamım. Fərhadla Sədulanın fotoroqodları hazırlanıb bir neçə əməkdaşa verildi ki, özlərini işıq axtaran adamların toplaşdıqları yerləri gəzib onları tapsınlar. Mayor Qismətov Bu gün səhər Saleyə bir də danışdırmışdı. Bir gecənin içində rəngsiz olmuş, gözlərin altı qaralmış Saley başlanı bir nöqtədə dilləyib susur ya da 1-ci sətirdə qədər verdiyi ifadəni olduğu kimi təkrarlayırdı. Yenikəytdən çıxanda meydə görüb qorxmuş, maşına minib evə sürmüş, evin yanında qabağını kəsib qolunu yaralamışdılar. Amma bu söhbət canəliyə cəfəngad kimi görünürdü və inanırdı ki, az əlaqəti keçsə Saleydən qopara biləcək. Ona görə ki, hələlik onunla bir qədər səbrlə davranırdı. Çox boş sifətli, qarnı qabağa çıxıb sallanmış Cənəli 40 yaşını yeni keçməsi də baxmayaraq daha yaşlı görünürdü. Bundan əvvəl kənd rayonlarının hansındasə cinayət axtarış bölməsində işləyən Qisməтов, deyilənə görə rayon cəmaadını zərə gətirmiş. Babalı deyənlərin boynuna, hətta rayon rəhbərliyi onu rayondan buna görə uzaqlaşdırılmış. Kubud acgöz və özündən razı olan bu adam canına keçənlərin dərisini soymamış buraxan deyildi yalnız qızla qadına əyri gözlə baxmağı var idi ki, buna görə də eşyoldaşları çox onu xoşlamırdı. Kabinetində kresloya yayxanıb ayağını ayağının üstünə aşırmışdı. Elə belə sualları haradan başlamağı müəyyənləşdirə bilmirdi. Qarşısında oturmuş gənc qadının məsum, təmiz, bacarğı gözəlliyi onu valeh etmişdi. Məltəm ilk dəfə polis idarəsinə ayaq basdığı, qarşıda onu və sevimli ərinə gözlədiyini bilmədiyi üçün bəlkə həyecanlı idi. Nəhayət jurnalist nitəqə başladı. Həyəcanlanmayın, özünüzü əli alın. Adınız nədir sizin? Məltəm seladınız var. Bu ad adətən Türkiyədə qoyulur. Məltəm dinmədi. Gözləri Qismətovun gözlərindən yayındırmağa çalışsa da onun xoşa gəlməz məna ifadədən baxışlarını üzündə hiss edirdi. Qohumdan qardaşdan näyin var? Cənəli bu dəfə birbaşa sənə keçdi. Heç qəsim, qadın yüngülcü acəkdir. Rayonumuz alınanda aləmizin hamısı ermənlər öldürüb. Hər bir tərəfdən onun da qohummazdır. Atası Bacılarabadda yaşayır. Atası xəstədir, ayaqları tutulub. Cənəli qadını bir daha müştəri gözlə nəzərdən keçirdi gözəl qadındır deyə düşündü. Özü də yad əldə yəd iməmiş, üzü üzlər görməmiş gözəllərdəndir. Qohum əqrəbəsi yox, əridəki, daha ona da yox deməyə olar. Beləsini əldən çıxarmaq hecağlı iş olmazdı. İstəyirsən deyə soruşdu. Xeyr. Niyə? Ərim razı değildi. Daha bundan sonra razı olar. Tuanəli Kresoda yenə biraz da rahatdadı. Danış görüm, ərin dünən evə nə vaxt gəldinə danışdı. Mərdəm udqunu boğazına atdı. Evə gərəndə saat 6 olardı, pis vəziyyətdə gəldi. Gördüm qolu sarıqlıdır, bıçaqla yaralanmışdılar. Soruşdum, dedi ki, yolda qabağımı kəsmişdilər, vurub qaşdılar. Sonra dedi ki, Əlfağa müəllimin oğlunu öldürüblər. Sonra Sonra nə dedi? Qadının ilişdiyini görən major cəzə soruşdu. Dedi ki, mən tutacaqlar. Elə beləcə dedi. Bəli, Məltəm düşündü ki, bəlkə bunu deməsəydi yaxşı olarardı, ancaq daha gec idi. Bəs demədi, niyə tutacaqlar? Xeyr, nə qədər soruşdum, demədi. Hmm, janalı tanıb özünü itirmiş qadına diqqət elə sözdü. Ərin çox həyecanlı idi onda. Bəli, hətta ağladı da. Hələ çox ağlamayacaq, Mayor istehzalı şəkildə dedi. O cür gənc oğlanı vurub öldürəndə gərək etməsə səni düşünəydi. Məltəm ağlamısındır. Bu kobud, ürəksiz adamın hər bir sözü onu getdikcə daha çox ruhdan salırdı. Mən inanmıram ki, deyə asadan başını silklədi. Salih adam öldürsün. O çox ürəyi yumuşaq, təmiz adamdır. Sevirsən onu? Canəli qabağa əyilib Məltəmin yaşılmış ala gözlərinə baxdı. Düzünü dey. Məltəm utandı, bilmədinə desin. Mənən utanma, düzünü dey. Bəli. Ammaq belə çıxır ki, qismət oxsəsini qaldırdı. O səni sevməyib, yoxsa sənin ya uşaqlarını düşünərdi bu qəlahatı edəndə. Neçə uşağınız var? 2. İndi kim saxlayacaq onları? Qohum qardaş da yoxdur. Bilmirəm. Məltəm başını şaltdı. Mən daha çox onun vəziyyəti düşündürür. Onun işi necə olacaq axı? O qonasızdır bəsə məradiqlandı artıq sübut olunub ki bu cinayəti sənlərin törədib niyə nə səbəbi bu artıq başqa söhbətin mövzudur ancaq hər halda cinayəti o edib Məltəm bərkdən hönkürdü bunu görən canəli qalxıb qəfildən stəkana su düzdü stəkanı qadının qarşısına qoyaraq əlini onun əlinə toxundurdu ağlama suiç mən bacardığım qədər onu müdafiə edəcəm çalışacağam sübut edim ki salih bu cinayəti özünə müdafiə məqsədi ilə edib Rafiq onun üstün bıçaq çəkib qolunu yaralayıb o da Rafiqi vurub əlini bu dəfə Məltəmin kürəyinə qoydu Götür et özünü üzmə. Tam elə vəziyyətdə idi ki, Qismətovun hərəkəti ona bir o qədər də qeyri-adi görünmədi. Ancaq hər halda daxilində narahat bir duyğu baş qaldırdı. Stekanı götürüb sudan bir qurtum içdi və yenə yerinə qoydu. Mən sənə kömək edəcəm, mayor bunu deyib yerinə kəsdilər. Ancaq sən də gərək mənə kömək edəsən. Mən bilmirəm ki, onlar nəyin üstündə dalaşıblar. Bilir ki, gün əvvəl siz Sadıqovun bağında qızınızın ad gününü keçirmisiniz, düzdür? Bəli, Məltəm başı ilə də təsdiq etdi. Ondan əvvəl Rafiqlə tanış deyildiniz ki? Xeyr. Sonra görüşmüsüz? Xeyr, ondan sonra görməmişəm onu. Ad günündə aranızda bir şey olmuşdu? Yox, Məltəm başını silklədi. Nə ola bilərdi axı? Yəni heç canəli gözünü qıydı. Sənin kimi gözəl qadına nəzər də yetirmirdi o. Məltəm duruxub qaldı. Bu adama necə cavab versəydi, Saleyənin xeyrinə olardı görəsən. Mayor Qismətov qadının tərəddüdündən istifadə etdi. Bax Məltəm xanım, ərin işinin yüngülləşməsi bundan çox asıldır. Heç nə qızdətmə. Onsuz da biz hər şeyi bilərik. Əlbəttə od günündə Rafiqin özünü necə aparmasına xəbərdar deyildi. Sadəcə olaraq öz təcrübəsindən bəhrələnib qadından söz almağa çalışırdı. Sən necə oturmuşdun sıfır arxasında? Onunla yanaşı Məltəm cavab verdi. Sənə xüsusi diqqət göstərirdi, düzdür? Belə də, qadın düşünmədən dilləndi. Necə yəni, qismət onları çəkmədi. Heç bilərək də yatağa təsadüfən toxunmurdu sənə? Toxunurdu ancaq, üstəlik kompliment də deyirdi, düzdür? Bəli. Və Salih necə baxırdı buna? Harda oturmuşdu o? Bizimlə özbəyx oturmuşdu. Ərin qısqancdır. Qızanc olmağına qısqancdır amma nə amma nə o gün nə də sonra narazlığını bildirmədi mənə. Nə narazlıq bildirəcəkdi canəli gülməsədi. Səninki günahın olmayıb bu məsələdə. Günahsı Rafiqdə olub. Ərin gözü qabanda sənə sürtünüb, əl atıb, komplimentlər söyləyib. Salih yəqin dünən onunla qarşılaşandan əsə deyib bu barədə. Rafiq də hərinmiş Əli toyun cavan. Bunun üstünə bıçaq çəkib yaralayıb. Pero vanda yaralanmış ağlı başından çıxmış Salih daşla vurub öldürüb onu. Məncəlin cəzası çox ağır olmaz iş bucür verilsə məhkəməyə. Məltəm dimildi sanki daynanmış dərinin qatil olduğuna. Qismətov qadına dediklərinizi zəhad formasına yazıp ona gol çəktirdi. Sonra Məltəmin dəyiq evinin vanını telefonunu dəftərciyə qeyd etdi. Özünün mobil nömrəsini ona verib dedi. Dur getməli təm xanım, biz yenə yəni görüşəcəyik. Çalışacağam sənə kömək edim. Sən də bir çətinlik olsa dərhal mənə zəng vur. Məltəm ayağa qalxdı, yaylığı ilə gözlərini qorlayıb O burdadır deyə soruşdu. Hə, nədir ki, Canalı tələddüdlə dilləndi. Göra bilərəm onu. İndi yox, sonra sənlə zəngləşərik və vaxtım gəlsə görüşdürərəm sizi. Sağ olun. Məltəm çevrilib qapıya doğru getdi. Əyində yumşaq parçadan yanlarına kib oturmuş, don və üstün nazik rəket geyinmişdi. Arxadan onun qabırqa azalarının zərif titrəyişini hiss edən Canalı əlini stola vurub öz-özünə "Heç keçməli can deyil" dedi. Heç